Özür istəyirəm. Siz dediniz ki, demək ki, mən zadanya aldım, zadaş aldım ki, Laçına getməyə. Düzdür, o sarancamı almışam. Ancaq Laçın şəhərini götürməyə mən heç bir zadaş almamışam. Mənə qoymadılar. Düzdür, düzdür. Sonra siz özünüz dediniz ki, biz artıq Laçına yaxınlaşmışıq. Biz dedik ki, onu da götürün. Yox, mənə demədilər götürün. Mənə qoymadılar. Mənə götürün. İkinci sualım sizə. İkinci sualım sizə. Sizin mənimlə aram bir dəfə biz Yevlaqda görüşmüşük ondan sonra. Bəli. Ondan sonra görüşməmişik. Bəli. Məni Laçından gətirmək Bakıya və burdan da Bakıda məni aldatmaq, get Naxçıvana nə üçündür bu? O mənim işim deyil. Axı siz o müdafiə naziri. Komandansız. O müdafiə naziri baxın axı. Müdafiə